Müşahidənin təşkil üçün də bütün şərait yaradılıb demək olar ki burada. Biz müxtəlif siyasi partiyaların müşahidəçilərini və nümayəndələrini də görürük. Səsvermə prosesi rəvan gedir, seçki mühiti olduqca əlverişlidir və səsvermə kabinələri, qutular həm Milli Qanun Vericisi nəzərdə tutulan standartlara, həm də beynəlxalq standartlara uyğun təşkil olunub. Seçki fəallığı da müşahidə olunur.